Sallanmış üz dərisi üçün, ləkəli üz dərisi üçün, yorulan üz dərisi üçün mən sizə elə bir maska göstərəcəm ki, doğrudan da möcüzələr yaradır. Sadə iki komponent: yumurtanın sarısı dərini qidalandırır, dartır, kolageni gücləndirir və biz ona qatırıq sodanı. Ölü hüceyrələri təmizləyir, ləkələri açır, dəriyə canlılıq verir. Bu ikisinin birləşməsi nəticəsində üzünüz parlaq, gərgin və daha cavan görünür, sanki ikinci nəfəs gəlir. Bu maska necə bir effekt verir? Qırışlara qarşı yumurtanın sarısının zülal və lesitin dərini bərk eləyir. Sodanı yüngül peeling effekti isə qırışların dərinliyini azaldır. Soda, bəli, soda həm skrab kimi, eyni zamanda qırışlar əleyhinə də işləyir. Və əlbəttə ki, soda dərini təmizləyib tonunu açır. Sarı isə, yumurtanın sarısı isə dərini qidalandırır və bərpa edir. Sallanmış, boşalmış dəriyə qarşı sarı, yəni yumurtanın sarısı dərini sıxlaşdırır. Soda qan dövranını artıraraq dəriyə yeni enerji verir. Bu maskanı 20 dəqiqə saxlayırsınız, qızlar.